Kaliforniyanın San Diego şəhərində fəaliyyət göstərən jurnalist Raul Contreras özünün The Contreras Report radio proqramında ötən ay Azərbaycanın Los Angeles-dəki baş konsulluğunun Amerika Birləşmiş Ştatlarının Konqresi arxivlərində apardığı araşdırma nəticəsində aşkar edilmiş və erməni daşnaqlarının Hitlerə və Holokost soyqırımına rəğbət bəslədiklərini ifşa edən sənət haqda dinləyicilərə məlumat verib. Müəllif 2-ci Dünya Müharibəsi illərində faşist Almaniyası ordusu tərkibində yaradılmış erməni legionu onun rəhbərlərindən olan erməni generallar Qarigen Nijdə və Drastamat Kanayan haqda ətraflı danışaraq, onların bugün Ermənistanda milli qəhrəman səviyyəsinə qaldırıldığını, 2016-cı ildə Yerevanda Qarigen Nijdəyə heykəl ucaldıldığını vurgulayıb. Jurnalist Amerika Birləşmiş Ştatlarında əsas erməni lobby təşkilatı olan Amerika Erməni Milli Komitəsinin radikal və ikici daşnaqların davamçısı olduğunu, onların bir sıra Amerika Birləşmiş Ştatları kongresmenlərini ələ alaraq Ermənistana Birləşmiş Ştatlar tərəfindən maddi yardımın ayrılmasına nail olmağa çalışdıqlarını diqqətə çatdırıb. O, həmin vəsaitlərin Amerika Birləşmiş Ştatlarının vergi ödəyicilərinin pulları əsasında formalaşdığını deyərək bunu yol verməz adlandırıb. Raul Contreras daha sonra Ermənistanın ölkəmizə qarşı təcavüzü, Azərbaycanın Dağlı Qarabağ bölgəsini və ətraf rayonlarını işğal etdiyini qeyd edib. Qeyd edək ki, Raul Contreras Amerika Birləşmiş Ştatlarında nəşr olunan Dağlarda Qətl, Xocalıda Hərbi Cinayət və Dağlı Qarabağ münaqişəsi və Erməni Lobbisi və Amerika Birləşmiş Ştatlarının Xarici Siyasəti kitablarının müəllifidir.